Gəncədə intihar hadisəsi baş verib. Gənc oğlan özünü asaraq öldürüb. İqaz Konkret Azın Gəncə Qazax Bürosuna istinadən verdiyi xəbərə görə, hadisə Pasyolka deyilən yaşayış massivində İsaq Cəfərov küçəsi bina 10'da baş verib. Yaxınlarının verdiyi məlumata görə, onun xeyli borcu var imiş. Mərhum ailəli idi. Hadisə yerində olan əməkdaşlarımızın məlumatına görə, Şəbnəm xanım mərhumun qardaşı Sübhana 200 manat yardım da edib. Qohumları bildirir ki, vaxtında borcu ödəsəydi, heç bu dəhşətli hadisə də olmazdı. Allah rəhmət eləsin.